Qeyri-yaşayış təyinatlı tikililərin sənədləşdirilməsi ilə bağlı müraciətlərin qəbulu müddəti 1 yanvar 2026-cı il tarixində başa çatır. Ölkə başçısının qeyri-yaşayış təyinatlı bəzi tikinti obyektlərinin istismarına icazə verilməsi ilə bağlı əlavə tədbirlər haqqında 14 iyun 2023-cü il tarixli fərmanı tikinti quraşdırma işləri 2023-cü il iyunun 1-nədək başa çatmış qeyri-yaşayış təyinatlı obyektləri əhatə edir. Müvafiq icra hakimiyyəti orqanları tərəfindən sənədlərin qəbulu prosesi hazırda davam edir. Müddətin bitməsinə az qaldığı üçün sahibkarlardan xahiş olunur ki, tələb olunan sənədlərlə müraciət etsinlər və fərmanın yaratdığı mövcud imkandan yararlansınlar. Qeyd edim ki, tikinti quraşdırma işləri 2023-cü il iyunun 1-nədək başa çatmış qeyri-yaşayış təyinatlı obyektlərin sahibləri 2026-cı il yanvarın 1-nədək istismarına icazə verilməsi üçün qeyri-yaşayış binasının layihəsi ilə Fövqəladə Hallar Nazirliyinin regional mərkəzlərinə müraciət etməlidirlər.